Salam, gecəniz xeyir, İTV Xəbərə baxırsınız. Bugün saat 8:10-dan 12:40-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Qarakilsə rayonunun Noravan yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Laçın rayonunun Əhmədli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Eyni zamanda qeyd olunan istiqamətdə bölmələrimizin təminat yollarının çəkilməsi məqsədilə yol işləri aparan mülki şirkətə məxsus texnika da atəşə məruz qalıb. Şirkətin texnikasına zərər dəysə də xəsarət alan olmayıb. Müdafiə Nazirliyinin məlumatına görə Ermənistan silahlı qüvvələrinin növbəti təxribatlarının qarşısını almaq məqsədi ilə bölmələrimiz tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarət altındadır. Bakı Ekspo mərkəzində 4-cü Azərbaycan Beynəlxalq Müdafiə və 13-cü Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə və Xilasetmə Securex Caspian sərgiləri keçirilir. Sərgidə hərbi sahədə yeniliklər, həmçinin təyyarələr, aviabombalar, pilotsuz uçuş aparatları və digər texnikalar nümayiş olunur. Burada yer alan PUA-lardan biri də Qazaxıstanın istehsal etdiyi Leyla aparatıdır. Qeyd edək ki, bu adı uçuş aparatına verilən Leyla Məmmədbəyova Azərbaycanın və Qafqazın ilk qadın pilotudur. Bu aparat aqrar və neft-qaz sənayesində geologiya, monitor, axtarış və xilas etmə işlərində istehsal oluna bilər. Onun xarakteristikasına uçuş sürətinin saatda 160 km olması, uçuş müddətinin 6 saat və 20 kilograma dək faydalı yük qaldırmağı aiddir. Digər pilotsuz aparatlarımız isə bundan kiçikdir. Turboreaktiv mühərrikli aparatımız var, hansı ki biz hava hədəfi simulyatoru qismində istifadə edirik. Sürəti saatda 50 km təşkil edir. Zəngilana, Ahalı kəndinə qayıdışın ikinci mərhələsi çərçivəsində daha 12 ailə öz doğma kəndinə qayıdıb. Köçkün həyatı yaşayan 1-ci, 2-ci və 3-cü Ahalı kəndlərinin sakinləri doğma yurtlarına sevinç gözyaşları ilə qayıdıblar. Elimiz obamıza gəldi, çox şükür. Prezidentimiz sağ olsun, şəhidlərimiz Allah rəhmət eləsin, qazilərdə Allah can sağlığı versin. Torpağımızı aldılar, verdilər. Sağ olun. Dayı, nə istər keçirirsiniz? Buradan çıxanda neçə yaşınız var idi ailənizdə? Buradan çıxanda 40 yaşım vardı, indi 71 yaşın içindəyə. Nə istər keçirirsiniz? İndi sevinirəm. Ya Rəbbim Allah, amin, şükür ki, sən qismət elədin, gəldik biz bu kəndimizə, elimizə. İnanın, sizə bir söz deyim ki, Allah heç kəsə millətimizə, dövlətimizə yaman il, yaman gün göstərməsin. Torpaq nə qədərə əzizmiş, insanın doğulduğu yer nə qədərə insan üçün əzizmiş. Davam edirik. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Belqradda Serbiyalı həmkarı Aleksandr Vučić ilə birgə mətbuat konferansında Rusiya-Ukrayna müharibəsi ilə bağlı maraqlı açıqlamalar verib. Türkiyə lideri bildirib ki, Ankara iki ölkə arasında daim balanslı mövqe tutub və bu siyasət belə davam edəcək. O, qərbin indiki münasibətini doğru hesab etmədiyində qeyd edib. Belə bir savaşı tahrik üzərə yürütməyə qayrət etdiyiniz sürəcə... Birisi diyor ki ben Ukrayna'ya şu kadar parasal destek verdim. Öbürü diyor ben şu kadar destek verdim. Peki nerede bu para? Silahlar gönderildiği söyleniyor. Ne kadar hurda varsa bu hurdaları Ukrayna'ya gönderiyorlar. Bizim güttüğümüz politika acaba bir an önce Rusya-Ukrayna arasındaki bu savaş biter mi, bitmez mi? Biz bunun gayreti içerisindeyiz. Ama görünen o ki çok kısa zamanda biteceği de bu iş benzemiyor. Ama Rusya'yı hafife alanlara da söylüyorum, yanlış yapıyorsunuz. Rusya hafife alınacak bir ülke değil. Ukraynada döyüşlər davam edir. Son sutka ərzində Rusiya qoşunları Ukraynaya 7-dən çox raket və 25 hava zərbəsi indirib. Ukrayna rəsmiləri bir neçə yaşayış məntəqəsində Rusiya qoşunlarının hücumunun dəf edildiyini və bir şəhərin azad olunduğunu açıqlayıb. Bu bayda Ukrayna Prezident Ofisinin müşaviri Aleksey Aristoviç məlumat verib. Öz növbəsində Rusiya Müdafiə Nazirliyi də cəbhədən məlumat paylaşıb. Məlumata görə Nikolay və Krivoy Rog istiqamətində gün ərzində Ukraynaya məxsus 4 tank, 5 zirehli texnika, 150-dən çox canlı qüvvə zərərsizləşdirilib. Həmçinin Ukraynanın 6 komanda məntəqəsi vurulub. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın.